kişi olmaq çox çətin sənətli kişilər bunu anlamalıdırlar. O qurban bayramları var ha. Bu ən çox kişilər üçündür. Kişilər başa düşməlidirlər ki, onlar bu dünyaya gəliblər ki, böyük dəyərlər üçün qurban olsunlar. Kişilərin ən balacası özü üçün yaşayandır. Ondan biraz böyüyü tarixən ailəsi üçün yaşayandır. Ondan biraz böyüyü həm də qohumları üçün yaşayandır. Ondan biraz böyüyü vətən üçün yaşayandır. Ondan biraz böyüyü həqiqət üçün yaşayandır. Özünü həqiqətə qurban verəndir. Bu peyğəmbərlərin səviyyəsidir. Giordano Bruno'ların, Nesimilərin səviyyəsidir ki, kişiliyin belə bir səviyyəsi var həqiqət olanda. Və kişinin işi budur. Özünü nəyə qurban verirsənsə, sən olsan. Kişi mütləq həyatını nəyəsə qurban verir. Sənin kişiliyin də o boydadır. Sənin qurban olduğun məqam nə boydadırsa, sən də o boydasın.